Biraz duzu basalım. Salam aleykü hürmetli askerler. Hani onun başı necə olur? Baxın bir ona. Başı orada, daha başı oradadır. Başını göster, başını göster. Duzu getir oradan. Başını göstereyim. Ha. Müşok vardı, vardı, vardı. Müşok, müşok. Bura bak, bak, bak. Bura getir, bura, bura kardeşim. Bura Ermənistanın damba balığı. Kim desə ki, yeməmişəm, bax, baxın, inanmayın. İçin içdirsən mi? Yelək yok, mənim əziz kardeşim. Abi, da var. Tamamdır, vəziyyətlə bilə quyacaq. Əl olacaq, başına da. Əl olacaq, vəziyyətlə bilə quyuş olacaq, əlbəttə. Su təşəndə bir şey olmaz. Allah mələkü, hörmətli qardaşlar. Əşkərlərimizin də gözəl su dayətlə görə, bugünkü vəziyyətə görə, 3-4 dənə balıq vurmuşsunuz. 5-6 dənə daha. 5-6 dənə balıq vurmuşlar, 1 dənə də erməni vurmuşlar. İnşallah qismət olar bundan sonra. Yəndən sonra olacaq. Verəcəm uşaq. Sağ olun, Allah kömək olsun. Allah razı olsun. Şamımızın qardaş, şamımızın. Video çəkmişsiniz. Aşıq, qulaqlarını çıxar. Ləbləquca. Ləbləquca. Bunu özdə nə ilə? Ancaq ləbləquca, bilirsiniz nədir? Sarı mən arağı. Ərik samaq olur. Meyvar arağı. İnşallah meyvar arağı. Allahın köməyi. Şaqqalın tökün bura qardaş. Təşkil edin də. Bir daha başa düşürsün. Üçüncüsü də var üçün də yoxsa? Adam olmuş. Fərd, fərd, bir də danış fərd. Aferin. Spakoni. Bunlar da Həsən Məllimdi. Hüseyin oldu. Salam aleykum. Sağ şəraitidir. Onu kəsəcəm axtardan. Bunlar gəl çəkiliş qalın söhbət edirəm. Çəkili qatı, çəkili. Buna bak, ben sen. Çəkili de çəkili, çəkili de. Çəkili de çəkili. Cəfərli, sənə baxın mı diye Cəfərli. Baxış mı var? Kupağı belə qoy Cəfərli, tam düşür. Sağ olsun, bugünləri belə sonradasın da sən ha. Belə sonradasın kupağınla. Kardeşler, yani şəhidimiz de oldu. Allah şəhidimiz. Allah rəhmət eləsin. Yaralı əskərlərimizə də bu gün Allah şəfa versin, yastıqlar yüngül olsun. Amin. Bu düşəcək indi başqa. Yerləri cənnətli olsun. Bu niyyətləndə bütün qardaşları da salamlayıram. Bütün belə bu əskərlikdə olan, vayabat eləyən, böyüklərin hamısını salamlayıram burada. Allah şəhər olsun. Allah Hüseyin olsun. Nimətə də rəhmət eləsin. Sitkə də mən şey yaşacaq dedi. Buyurun. Qarşı da gir. Hüseyin ol nimət. Ha, Salyandandır qardaşımız. Hüseynov, Həsənov. Həsənov. Həsənov Nemətdir. Həsənov Nemət Salyandandır qardaş. Salyan özündəndir. Kəndindən. Qabaq zor. Beyanlıq anda. Bu da ermənilərin bizim keçmişdə olan evdir. Ovşim Qubatlı. Qubatlıdan sizə salamlar hər birinizə. Ha, bu da ermənidir başqa. Ambar rəisidir. Qoymuşuq axırana. Yəni hamam rəisidir.